Epilepsiya insan doğulduğu gündən ölənə dək hər yaşda, sıx olaraq uşaqlarda, daha sıx isə 1 yaşdan kiçik uşaqlarda müşahidə olunur. 10 yaşdan sonra rast gəlmə tezliyi böyüklərlə eynidir. Epilepsiya cəmiyyətdə tutduğu mövqeyindən asılı olmadan hər insanda müşahidə oluna bilər. Tarixə müraciət etmiş olsaq, dünyanın məşhur şəxsiyyətləri Lev Tolstoy, Fyodor Dostoyevski, Beethoven, Paganini, Alfred Nobel epilepsiya xəstəliyindən əziyyət çəkmişlər. Təxmini bütün dünyada 0.8% insan epilepsiya xəstəliyindən əziyyət çəkir. Bu göstəriciyə əsaslanaraq 50 minlik insan tutumu olan bir arenada 400 nəfər epilepsiya xəstəsinin olduğunu ehtimal etsək, bu rəqəmin kifayət qədər böyük rəqəm olduğunu və epilepsiya xəstəliyinin nə qədər sıx yayıldığını görə bilərik.